oxucularımla birlikdə tədbir hazırlamışam. Bu tədbiri hazırlamaqda məqsədim ondan ibarətdir ki, Dərman Kərimzadənin Xudafərin Körpüsü romanı ilə oxucularımı tanışdırım. Görkəmli yazısı, tarixi romanlar ustası Dərman Kərimzadənin Xudafərin Körpüsü romanında 15-ci əsrin axırı, 16-cı əsrin əvvəllərində baş vermiş tarixi hadisələr, Şah İsmail Xətainin uşaqlıq və gənclik illəri, hakimiyyət uğrundakı mübarizəsi qələmə alınmış. Romanda həmçin Şah İsmail Xətainin bir şair, sərkərdə və dövlət xadimi kimi yetkili formalaşmalı tarixi şeylər təsir edilmiş, uzun əsərin Sarı Xatun, Hüseyin Lale Bey, Əbil Sultan kimi tarix şəxsiyyətlərin yerdə qalaraq qazar yazılmış. 153 təxminən 8-900 il əvvəl tikildiyi güman edilən Xudafərin körpüləri Araz çayının şimalı və cənubi sahillərini birləşdirir. Bu körpülər Azərbaycanın Cəbrayıl rayonunun ərazisindədir. Bu kitabla oxucularımızı tanış etməkdə məqsədim ondan ibarətdir ki, bir daha tariximizi dərindən öyrənsinlər. Vətənpərvərlik ruhunda böyüyən bu gənclər tariximizi dərindən öyrənsinlər və bu romanı oxumağı hər bir kəsə məsləhət edir.